Türkiyə Xarici İşlər Nazirliyi Laçın şəhəri, Zabuq və Sus kəndlərinin Azərbaycanə qaytarılması ilə bağlı açıqlama yayıb. Bildirilir ki, Türkiyə Laçın şəhəri, Zabuq və Sus kəndlərinin Azərbaycanə qaytarılmasından məmnundur. Laçın şəhəri, Zabuq və Sus kətlərinin Azərbaycanə 10 noyabr 2020-ci il tarixli bəyanata uyğun olaraq davam edən proses çərçivəsində bu gün Azərbaycanə qaytarılmasından məmnunluq duyuruq. Cənabı Qafqazda sülh və sabitliyin bərqərar olması istiqamətində atılmış bu mühüm addımın həm regional normalaşmaya, həm də Azərbaycan-Ermənistan münasibətlərinə töhfə verəcəyinə ümid edirik. Türkiyə indiyə qədər olduğu kimi bundan sonra da qardaş Azərbaycanın ərazi bütövlüyünü və suverenliyini dəstəkləməyə davam edəcəyi açıqlamada bildirilir.